Salam əleykum. Mən də ilk növbədə hamını salamlayıram. Bu körpə balalara təşəkkür edirəm, müəllimlərə təşəkkür edirəm. Şəhidinə hörmət verən, şəhidinə qayğı ilə, diqqətlə, onun ailəsinə hörmətlə yanaşan hər bir kəsə təşəkkür edirəm. Allah bizim vətənimizin qeyrətli oğulların, qızların var eləsin. İnşallah ki, şəhidlərimizin o qeyrətli qanı bax ilə məhz bu qeyrətli oğulların, qızların damarında axsın. İnşallah ki, Qarabağ çönündə bir Kərbəla yaşadan o oğullar, İmam Hüseynin qanını dirildən o oğullar, inşallah ki, elə yerlərində bax beləcə qeyrətli, əhli beyt sevər balalar qoyublar. Allah hamımızdan razı olsun. Bu günləri sevil bacıya bilmirəm. Sevinə-sevinə deyim, oğlum mövludu mübarək, yoxsa qəmli-qəmli deyim, oğlun şəhadəti mübarək. Çox ağır şeydir, ikisini bir gündə yaşamaq daha ağırdır. Amma yenə deyirəm ki, ey analar, dik dayanın, bu günə kimi saxladığınız o qüruruzu, füqaruzu daha da ucaldın. Çünki həm də ola Allaha torpağa o cür qeyrətli oğullar verdi. O oğulların anaları həmişə dimdik durmalıdır. Allah bütün şəhid ailələrinə səbir versin və inşallah ki, bu ağır imtihandan çıxmağa Allah özü bizə güc qüvvət versin və bir gün övladlarımızın da, Tanrımızın da huzuruna elə alnı açıq, üzü ağ çıxaq. Mən keçən il Elmir Balaya bir şeir yazmışdım və Sevil bacıma söz vermişdim ki, bu şeiri böyüdəcəm.